Ulu Öndər Heydər Əliyev Azərbaycana rəhbərlik etdiyi illərdə həkim kadrlarının hazırlığına xüsusi diqqət yetirib. Mövcud səhiyyə ocaqları abadlaşdırılıb, yeni tibb müəssisələri, yeni elmi mərkəzlər açılıb. Ümummilli liderin 100 illiyinə həsr edilən gənc alimlərin və tibb tələbələrinin beynəlxalq konqresində bu fikirlər səsləndirilib, bildirilib ki, tibb üzrə xarici mütəxəssis və alimlərin Azərbaycana gəlişi, yerli mütəxəssislərə əlaqələrin qurulması, tibb elmi ilə əlaqədar inkişaf strategiyası Heydər Əliyevin adı ilə bağlıdır. Ulu Öndərin yaratdığı ənənələr Azərbaycanı bugünkü inkişaf səviyyəsinə qədər çatdırıb. Bugünkü tədbirin həyata keçirilməsi üçün biz öncə fakültə konferanslarını həyata keçirdik. Orada qalib gələn hər fakültədən 6 nəfər tələbənin bugünkü Ulu Öndərimizin 100 ilinə həsr olunmuş kongresdə iştirak etmək hüququ qazandılar. Eyni zamanda xarici ölkələrdən də bu kongresdə iştirak etmək üçün dediyim kimi Rusiyadan, Qazaxıstandan, Özbəkistandan, Türkiyədən çoxsaylı iştirakçılar öz rəsmi iştiraklarını təsdiq etmişdilər.